16-cı də söhbət nədən gedir? Qartaldin qayalarında heyrətini tapdadılar. Qızlarını soyundurub, ərlərini zorlayaraq qeyrətini tapdadılar Azərbaycan. Bu o vaxtı 70-ci illərdə Alqaid, rəhmətli Alqaidin belə bir şeiri var idi. Qartaldin qayalarında heyrətini tapdadılar. Qızlarını asaş gətirib qeyrətini tapdadılar. Yəni o dövrlərdə qızların saçının kəsilməyi, saçlarına qərici dəyən qızlar bir millətin qeyrətini təqdil etmək anlamına gəlirdi. Bu gün bizim qızlarımız, bizim qızlarımız, eee, azgala, hə, dilulit belə səhnəyə çıxa bilirlər. İndi o baxımdan üstünə üstə nə edələr? Bu tərter məsələsində də bu gün də o yönlü məsələyə yaxın gələcəm. Bu gün də maraqlı bir e velə də gördüm mən. Məsəl olmadı. Xərter məsələsindən şayə şəklində olsa da, şayə şəklində də olsa da, bizim ərlərimizi, hər yəni bizdə əskirlərə ərl, evlər, əskər soran çözülür. Xərlərimizi zorladıb, qızlarımızı da soyundurub, rəsmen bizim qeyrətimizi taptaq altına attdılar və o dediyim bu zehniyyət var ha, ölkəni idarə edəcəklər. Ölkəni idarə edə bilən zehniyyət də birbaşa bu ə e, qızlarımızı soyundurmağın, əllərimizi yani, də zorlatmağın birbaşa təşkilatçısı, idarəçisi və görəncisi ol. Hətta burada bu şeylər baş verə bilməzdi. Yəni o 2016-cıda görür, söhbət nədən gedir. Nə yazılıb burda? Bizimkilər həviyə deyiblər. 2016-cı il də ha. Yenidən Avropanı qazanmaqla Avropanı mat görmək istədilər. Nə deməyirsiniz? Bu Lüt Əcəbəla qızla səhildə də görürsüz. Bu Lüt Əcəbəla qızla nəinki Avropanı, hətta dünyanı da mart qoymaq olacaq. Soyuna qızlarımız, qadınlarımız da indi bizim fətidələrimiz. Buradan deyirəm, siz də sınayın. Bu il Avrovizyonun qalibi biz olacağıq. Etibar qərib şahidim olsun. Etibar Qərbin o vaxtı belə bir statusu var ki, Bu qızları belə söydürməklə biz doğrudan da bütün Avropasionları qazana bilərik. Nəysə. Generallarımız və hökumət generallarımız və hökumətimizin ərkan adamları isə Rusiyanı fəth etməkdədirl. Medal medal üstünə gəlir. Putin az qala hər ay bizim bir ərkan adamımızın yaxasından medal asır. Nəzmi bəyimiz isə səfərbərlikdən Sadıqovdan gəlir. Yaxın zamanda Bakıda Rusiyanın general qubernatoru üstünə təqdim olunacaq inşallah. Ölkə deyil ki, başdan ayağa ya çayxanadır, ya pıxxanadır, ya kumarxanadır, ya da qəhvəxana. Kimə düşdü, düşdü. 2016-cı ildə Sərdar Əlibəyli biraz açıq, biraz örtülü formada Bakıda general qubernatorun olduğunu dedi. Və adını da dedi, şəklinə qoydu. Və bu günləri hamıya təəccüblü gəlir ki, bəs biz necə ola bilirik ki, Dağdan nə deyiz? Nəzibə Sadıqovun fərmanını verə bilməyik. Heç bir alda, bayaq dedim mən, kaxxozun sədri, raykomun tərtibinə və ya hətta, eee, rayon sərpərmonun nə bilim hər hansı eee, o əməkdaşına hər hansı şəkildə fərman və ya sərəncam verə bilməz. Məsələn, bilmirəm, aydın olurmu? Deyim fikrimi də biləyərsən, amma tutub anam. Yəni bax vəziyyətimiz budur ona görə general qubernator üstatsındolan adama ferman verə bilməzsə. Və Ve adam bu gün də Bakıdadır, keçərədə getməyib. Ay biri dedi, başına torba saldılar. Onun cümlələrinizə başına torba saldığını söyləmək olur. Amma bütün hallarda general qubernator hələ də öz yerindədir. Biraz da şaka məsələsinə o yandan baxsanız, çox şeylər aydın olacaq. Və məsələmiz